Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. 10 ildir komada olan aktyor, teatr artisti və aparıcı Kənan Işıq 76 yaşında dünyasını dəyişib. Referans Az xəbər verir ki, məşhur aktyor beyin qanaması nəticəsində 10 il komada olub. Kənan Işıq kimdir? 1947-ci ildə Malatyada anadan olan Kənan Işıq, Qazi Universitetinin İqtisadiyyat və İdarə Etmə Fakültəsinin Dövlət İdarəçiliyi Fakültəsini bitirib. Kənan Işıq 1972-ci ildə Dövlət Teatrları Baş İdarəsinin rəssamı olub. Kənan Işıq həm də Şəhər Teatrının Baş Bədii Direktoru vəzifəsində çalışıb. Allah rəhmət eləsin.